Posun bəyə, Sadoş xanıma ilk xeyir duaları söyləmək üçün bəyimizin gəldimizin valideynlərini dəvət edirəm. Ay, bunlar kimdir bizim yerimizdə olurdu? Nə qədər pul yazarsan? 100 manat. Mən Cavad müəllim sənin toyuna 200 manat pul salmayayım. Mənə pul ver də, mən qəşim direkt oynamaq istəyirəm. Keçsət mənə səmələyəm. O qədər belə oynayanlar görmüşəm ki, bugün oynayırlar, sabahlar atalarının yasında ağlayırlar. Yaxşı olar ki, biz bəylə gəlin stolda oturalım. 12-nin yarısına qədər onlar oturur, 12-nin yarısından onlar siz oturacaq. Cavad! Ailə canlı, 13 yanvar saat 10-da, Xəzərdə.